Qələbəmizi həzm edə bilməyən xarici dairələr bizə qarşı yeni planlar hazırlayır. Bunu Prezident İlham Əliyev 7-ci çağırış Milli Məclisinin ilk iclasındakı çıxışında deyib. Əldə edilən məlumatların bunu göstərdiyini vurğulayan dövlət başçısı bildirir ki, media, qarayaxma, iftira, böhtan kampaniyalarının da məqsədi məhz budur. Bizə qarşı ideoloji təxribatlar davam edir. Düzdür, onların bugünə qədər heç bir nəticəsi olmayıb. Çünki bunların qarşısında xalqımızın güclü iradəsi və milli ruhumuz dayanır. Prezident İlham Əliyev 7-ci çağırış Milli Məclisinin ilk iclasındakı çıxışında bildirib ki, istənilən ideoloji təxribatın kök salması qeyri-mümkündür. Ancaq bu, bizi sakitləşdirməməlidir. Bizə qarşı müxtəlif alətlər vasitəsilə qarayaxma kampaniya aparır. O necə bizim dostumuz ola bilər? Ona görə hər şeyin, necə deyərlər, açıq aydın görünməsi bugün daha aydındır. Ölkə başçısı Ermənistanın silahlandırılmasından da danışıb. Deyib ki, Ermənistan silah üçün nəzərdə tutulan sülh fondundan istifadə edir. Fransadan pulsuz silah alır. Ermənistanı silahlandıranlar bilməlidirlər ki, bütün gələcək hadisələrə birbaşa onlar cavabdehlik daşıyacaqlar. Və təbii olaraq bizə qarşı rəsmi ərazi iddialarına son qoyulmalıdır. Onların konstitusiyasına dəyişiklik edilməlidir. Minsk qrupu da ləğv edilməlidir. Dövlət başçısı son illər ərzində quru sərhədlərimizin bağlı olmasının bizi çox böyük fəlakətlərdən xilas etdiyini deyib. Qeyd edib ki, hətta bugün sərhədlər bağlı olan vaxtda təhlükəli hərəkətlər aparılır və bu hərəkətlərin qarşısı alınır. Sərhədlərimizin qorunması bizi xarici risklərdən qoruyacaq. Daxili risklər Azərbaycanda yoxdur. Azərbaycanda təhlükəsizlik, əminamanlıq uzun illər təmin edilir. Sabitlik bütün dünya üçün nümunə ola bilər və hər kəs bilir ki, əgər sabitlik olmasa, heç bir ölkə inkişaf edə bilməz. Və bugün sabitlik pozulan ölkələrin vəziyyətini və aqibətini hər kəs yaxşı görür. Azərbaycanın hərbi zavodlarında geniş miqyaslı modernləşmə işləri aparılır, yeni avadanlıq, texnika, silah-sursat istehsal olunur. Ölkə başçısı bir neçə xarici tərəfdaşla yeni istehsala sahələrinin yaradılmasının praktik müstəviyə keçdiyini diqqətə çatdırıb. Bir neçə xarici tərəfdaşla yeni istehsalat sahələrinin yaradılması artıq praktik müstəviyə keçibdir və yəqin ki, növbəti 1-2 il ərzində bizim hərbi sənaye kompleksimiz daha böyük olacaqdır. Həm çeşidlərin sayına görə, həm də ki, o istehsal olunacaq məhsulların keyfiyyətinə görə. Ordumuzun döyüş qabiliyyətinin artdığını, texnika ilə təchizatın lazımi səviyyədə təmin edildiyini və ediləcəyini vurğulayan dövlət başçısı bildirib ki, Ermənistan və onun arxasında duran istənilən ölkə bizimlə şantaj və ultimatum dilinə danışmağın mümkün olmayacağını bilməlidir. İstənilən cavabı verməyə hazırıq, buna qadirik və hər zaman buna hazır olmalıyıq.